Gəncədə vətəndaşda saxta pul əskinası aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupundan İTV-yə verilən məlumata görə, Daxili İşlər Nazirliyinin Gəncə Regional Mühafizə İdarəsinin əməkdaşları tərəfindən şəhər ərazisindəki Asan Xidmət Mərkəzində xidmət aparılarkən, Samux rayon sakinindən bir ədəd saxta 50 manatlıq pul əskinası götürülüb. Həmin şəxs saxta pulla rüsum ödəməyə çalışırmış. Hazırda saxta pulun əldə edildiyi mənbənin müəyyən olunması istiqamətində zəruri tədbirlər davam etdirilir.